Efirimiz davam edir, hörmətli tamaşaçılar. Payız fəsli ölkəmiz artıq çoxdan qədəm qoysa da hələ də yaz fəslini özünü xatırladır və buna baxmayaraq son bir neçə gündür ki, küləkli hava şəraiti də müşahidə olunur. Ümumiyyətlə, Bakı özünü küləyə təslim edib desək, yanılmarıq. Küləkli hava isə əsasən dəniz nəqliyyatının hərəkətinə çətinlik yaradır. Bəs görəsən, qarşıdakı günlər hava proqnozu necə olacaq? Ümumiyyətlə, bu və digər suallarla bağlı studiyamızın qonaqları var. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin baş hidroloqu Asif Derziyev və Dövlət Dəniz Agentliyinin mətbuat xidmətinin rəhbəri Tural Hüseynov. Salam, xoş gördük sizləri. Sabahınız xeyir olsun. İlk olaraq gülləri görə sizə təşəkkür edirik. Asif müəllim, payızın gəlişini artıq hiss eləməyə başlamışıq. Ümumiyyətlə, qarşıdakı günlər hansı hava proqnozu bizi gözləyir? Bəli, qeyd edim ki, artıq dünən Bakıda və Abşeron yarımadasında və bir çox rayonlarda şimal, qərb küləyi müşahidə olunmuşdur. Xüsusən də Bakıda və Abşeron yarımadasında dünən gündüz saatlarından başlayaraq şimal, qərb küləyinin arabir güclənməsi müşahidə olunmuşdur və artıq gecə saatlarından başlayaraq külək mülayimləşmişdir. Bu gün də qeyd edim ki, nisbətən mülayim küləkli hava şəraiti müşahidə olunacaqdır və artıq oktyabr ayının 9-u səhərdən 10-u səhərədək yenidən Bakıda və Abşeron yarımadasında külək əli hava şəraiti müşahidə olunacaq. Belə ki, şimal-qərb küləyinin yarımadanın bəzi yerlərində arabir güclənəcəyi gözlənilir. Eyni zamanda bölgələrdə də qərb küləyinin ayrı-ayrı yerlərdə arabir güclənəcəyi gözlənilir. Yəni, ümumiyyətlə, qeyd edim ki, oktyabr ayında keçid dövrüdür, keçid aydır. Oktyabr ayında belə küləkli hava şəraiti, yəni əvvəlki illər statistik məlumatları nəzər salsaq müşahidə olunubdur. Məsələn, 2014-cü ilin oktyabr ayında bundan da güclü küləyin hava şəraiti müşahidə olunmuşdur. Bakı və Abşeron yarımadası üçün belə xarakterik küləkli hava şəraiti əvvəllərdə müşahidə olunubdur. Dural bəy, küləkli havada Xəzərdə hərəkət edən gəmilərə bu hava necə təsir edir? Ümumiyyətlə, agentlik hansı tədbirlər keçirməyə başlayır? Təşəkkür edirəm. Qeyd eləmək istəyirəm ki, hava proqnozu Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinə daxil olan andan etibarən liman kapitanları, gəmi sahibləri, liman nəzarət müfəttişləri xəbərdar edilir və məlumatlandırılır ki, işin fəaliyyəti daha da təkmilləşsin və daha güclü xidmət həyata keçirilsin. Amma xüsusi vurğulamaq istəyirəm ki, bu cür hava şəraitindən də pis hava şəraitlərində yəni biz qarşılaşmışıq və heç bir problemdə yaşanmır. Çünki bugünə qədər, siz də müşahidə eləmişsiniz, televiziyada çalışırsınız uzun illərdir. Bugünə qədər istənilən pis hava şəraitində Xəzərdə hər hansı bir gəmilərin ciddi problemlə qarşılaşmasından bağlı xəbər olmayıb. Bunun da səbəbi Dövlət Dəniz Agentliyinin milli mərkəzində olan mütəxəssislərin həqiqətən də peşəkarcasına gəmiləri idarə etməsindən irəli gəlir və burada qeyd eləmək istəyirəm ki, həm Azərbaycan bayrağı altında, həm xarici bayrağı altında üzən gəmilərdən söhbət gedir Azərbaycanın ərazi sularında. Və ilkin fəaliyyət həm də ondan ibarətdir ki, məlumat əldə edilən andan gəmilər məlumatlandırılır, gəmi sahibləri qeyd elədiyim kimi və təbii ki, hərəkətdə olan gəmilər varsa, onların təhlükəsiz şəkildə Lövbər rayonu deyirlər, belə bir qeyd olunma var. O Lövbər rayonunda sığınacaqlarda təhlükəsiz yan alması orada onlara şərait yaradılır və bu problemdə yaşanmayıbdır. Qeyd elədiyim kimi də fasiləsiz xidmət həyata keçirilir. Yəni, biləsiniz, istənilən hava şəraitinə aiddir bu. Ümumiyyətlə, hava şəraiti ilə bağlı əvvəlcədən xəbərdarlıq edilirmi gəmilərə? Bəli, bəli, əlbəttə ki, bir mənalı olaraq. Yəni, Dövlət Dəniz Agentliyinin Milli Mərkəzinin fəaliyyəti bundan, əsas fəaliyyəti həm də bundan ibarətdir ki, bilirsiniz, çox yüksək texnologiya var bizim mərkəzdə və qeyd eləmək istəyirəm ki, Xəzəryanı dövlətlər arasında İlk olaraq Azərbaycanda yaradılıb bu milli mərkəz ki, Azərbaycan ərazi sularında bu gəmilərin idarə edilməsinə həyata keçirirlər. Fəaliyyət nədən ibarətdir? Hava proqnozu, əldə edilən məlumatların gəmilərə ötürülməsi və gəmilərdən əldə olunan məlumatların dərhal aidiyyatı qurumlara çatdırılması və qeyd edeyim ki, bu proseslərdə istər hava şəraiti pis olsun, istər yaxşı olsun, günün istənilən saatında çox güclü xidmət həyata keçirilir. Çox yüksək texnologiyadan istifadə olunur. Naftex bizim əlaqə sistemimiz var, rabitə sistemi var, aviasiya sistemlərimiz var və qeyd edeyim ki, biz Fövqəladə Hallar Nazirliyinin Böhran Vəziyyətlərini İdarə Etmə Mərkəzi ilə, Müdafiə Nazirinin Hərbi Dəniz Qüvvələri ilə, Dövlət Sərhəd Xidmətinin Sahil Mühafizə Xidməti, SOKAR, sonra Xəzər Dəniz Gəmiçiliyi ilə, eyni zamanda BP şirkəti ilə birbaşa təmasdayıq və mütəmadi olaraq məlumat mübadiləsi həyata keçirir. Çünki bilirsiniz ki, Xəzərdə neft-qaz platformaları da var və bu məlumat əldə ediləndə
nəinki gəmilər, Azərbaycan və xarici bayraq altında üzən gəmilər, eyni zamanda neft-qaz platformalarının aid olduğu qurumlar da məlumatlandırılır. Və təbii ki, gəmilərin təhlükəsiz hərəkəti təmin edilir və onların, yenə bayaq da qeyd elədiyim kimi, indi peşəkar dənizçilər bunu daha gözəl bilirlər. Lövbər rayonlarında onların təhlükəsiz sığınacaqlarda yan alması təmin edilir. Hava şəraiti düzələndən sonra isə mütəxəssislərimiz razılıq verəndən sonra limanlar açılır, onların limanlara girişi, çıxışı təmin edilir. Eyni zamanda indi hər kəsin öz istiqaməti, fəaliyyəti təmin edilir ki, təhlükəsiz olaraq öz işlərini həyata keçirsinlər. Asimərin sualı isə olacaq, qarşıdakı günlərdə havanın kəskin dəyişəcəyi ümumiyyətlə gözlənilirmi? Yəni mən əlavə eləmək istəyirəm ki, ümumiyyətlə bu havanın parametrləri ilə bağlı müəyyən o meyarlar var. Yəni Ümumdünya Meteoroloji Təşkilatının da qaydalarıdır ki, həmin o meyarlara müəyyən o təhlükəli proseslər müşahidə olunanda mütləq bu xəbərdarlıqlar verilməlidir. Yəni bununla əlaqədar da biz müxtəlif xəbərdarlıqlar hazırlayırıq, müxtəlif dövlət qurumlarına, o cümlədən ictimaiyyəti, əhaliyi məlumatlandırırıq ki, bu küləkli hava şəraitində yəni ehtiyatlı olsunlar. O ki, qalçı yaxın günlərdə qeyd edim ki, yəni sabah gündüzdən başlayaraq, ayın 10-u gündüzədək yenidən Bakıda və Abşeron yarımadasında yəni küləkli hava şəraiti müşahidə olunacaq. Belə ki, şimal-qərb küləyinin yarımadanın bəzi yerlərində ara bir güclənəcəyi gözlənilir. Eyni zamanda hava şəraiti dəyişən buludlu olacağı, ara bir tutulacağı və əsasən yağmursuz keçəcəyi gözlənilir. Və temperatur gündüz saatlarında 20-25 dərəcə arasında dəyişəcəkdir. Bölgələrdə isə ayın 9-u axşam və 10-unda bəzi şimal və şərq rayonlarında şimşək çağacağı, yağış yağacağı gözlənilir. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacağı gözlənilir. Və havanın temperaturu aran rayonlarında gündüz 26-31 dərəcə, dağlıq ərazilərdə isə 15-20 dərəcə isti gözlənilir. Ümumiyyətlə sizin şəxsi təcrübənizə əsaslanaraq soruşuram. Demək olarmı ki, payız gecikir? Yəni qeyd edim ki, yəni o statistik məlumatlara biz baxsaq, ən isti oktyabr ayı 2012-ci ildə olmuşdu. Hətta həmin dövrdə Bakıda və Abşeron yarımadasında havanın maksimal temperaturu 33 dərəcə qeydə alınmışdı. Və bu oktyabr ayının ilk bu belə deyək günlərində, yəni maksimal temperatur hələ ki 27,5 dərəcə qeydə alınmışdı. Yəni əvvəlki illər bundan da isti temperatur qeydə alınıbdı. Yəni bu gün də biz Bakıda və Abşeron yarımadasında müşahidə edirik ki, havanın gündəlik orta gündəlik temperatur iqlimin normasından bəli, yəni yüksək müşahidə oldu. Yəni bir qədər yüksək müşahidə olunmaqdadır. Oldum. Turan mənim sualım sizə də qışın gəlişi ilə bağlı, qış fəslinə ilə əlaqədar olaraq gəmilərdə nəzarət mərkəzinin fəaliyyəti necə təşkil olunacaq? Bayaq da qeyd elədiyim kimi istənilən hava şəraitinə problem yoxdur. Yəni istər qış olsun, istər yaz və yaxud digər fəsillər olsun. Mən aydındır, yəni siz hava şəraitinin daha pis olmasını nəzərə tutursunuzsa, burada heç bir problem yoxdur. Yenə deyirəm, bununla bağlı Dövlət Dəniz Agentliyinin əvvəla qeyd edeyim, xüsusi vurğulamaq istəyirəm ki, rəhbərliyi direktor tərəfindən daim milli mərkəzlə əlaqə saxlanılır və gəmilərin idarə etməsi nəzarətdə saxlanılır və xüsusi vurğulamaq istəyirəm ki, Dövlət Dəniz Agentliyinin Azərbaycanın sahil boyu ərazilərində biləsiniz ki, bizim çox müasir avadanlıqlarımız var, stansiyalar fəaliyyətdədir. Biz onlayn olaraq onların hamısını izləyirik. Gəmilərdə siqnalların ötürülməsi və alınmasında problem yaşanmır. İstər qış olsun, istər ən pis hava şəraiti olsun, heç bir problem yoxdur və olmayacaqdır. Çünki əgər peşəkarlar işinin başındadırsa, demək heç bir problem yaşana bilməz və qeyd edelim ki, fasiləsiz xidmət həyata keçirilir. O fasiləsiz xidmət imkan verir ki, kapitanlarla daim əlaqə saxlanılır və yenə qeyd edirəm, Azərbaycan və xarici bayraq altında üzən gəmilərin Azərbaycan ərazi sularında dəniz üzgüçülüyünün təhlükəsizliyinin təmin edilməsində heç bir problem yoxdur və olmayacaqdır. Çox gözəl bir qədər əvvəl də qeyd etdiniz ki, mərkəzdə təkcə Azərbaycan bayrağı altında üzənlərin həm də ki dünya bayrağı. Bəli, şübhəsiz ki, Dövlət Dəniz Agentliyinin fəaliyyəti məhz dəniz nəqliyyatı siyasətini həyata keçirməkdir eyni zamanda və bunu da vurğulayım ki, beynəlxalq konvensiyaların tənzimlənməsi Dövlət Dəniz Agentliyinin nəzarətindədir və burada da həm də bütün bu fəaliyyət beynəlxalq konvensiyalarla tənzimlənir, biləsiniz, yəni gəmilərin dəniz üzgüçülüyünün təhlükəsini idarə edilməsi. Ümumiyyətlə, qış sərt mi keçəcək? Belə bir söyləntilər də gəzir artıq bununla bağlı siz. Əvvəlcədən proqnoz verə bilirsinizmi? Yəni, qeyd edim ki, qışın proqnozunu adətən noyabr ayının sonunda biz bu haqda məlumat veririk. Yəni, noyabr ayının sonunda forum keçirilir. Həmin forumda Azərbaycandan da nümayəndə iştirak edir. Həmin forumda müxtəlif modellər əsasında qışın necə keçməsi ilə bağlı qərar qəbul edilir, proqnozlar verilir və ondan sonra müxtəlif ümumiyyətlə
meteoroloji təşkilatının qurumlarına bu proqnozlar yəni göndərilir, açıqlanır. Yəni noyabr ayının sonunda biz artıq bununla bağlı proqnoz veririk. Bəs ümumiyyətlə istənilən proqnozu nə qədər öncədən verə bilirsiniz? Yəni bizim verdiyimiz proqnozların yəni özün doğrultması 3 günlükdür. 3 günlük keçəndən sonra yəni həftəlik proqnoz da verilir əlbəttə ki. Artıq onun yəni uzun müddətli proqnozlar verilərkən onun belə deyək özün doğrultması bir qədər əlbəttə ki aşağı olur. Ancaq real belə deyək ən özün doğrultması proqnoz 3 günlükdür. Bəs gələn həftə üçün təxmini bir proqnozunuz var mı? Yəni qeyd edim ki, ümumiyyətlə yəni ilkin proqnozlara əsasən ayın yəni 9-dan 10-una kimi bir qədər küləkli hava şəraiti müşahidə olunacaq. 11-də də nisbətən mülayim hava şəraiti müşahidə olunacaq. Yəni ilkin proqnozlara əsasən ayın 12-si gündüzdən başlayaraq 12-sindən 13-ünə keçən gecə Bakıda və Abşeron yarımadasında yəni küləkli hava şəraitinin müşahidə olunması gözlənilir. Yəni ilkin proqnozda əlbəttə ki bunu biz bir daha dəyərləşdirəcəyik. Ancaq bölgələrdə qeyd edim ki, bölgələrdə bir qədər xüsusən də şimal və şərq rayonlarında şimşək çaxacağı, yağış yağacağı gözlənilir. Aha, hava şəraiti elə olduğu kimi qalacaq, yoxsa dəyişir? Yəni, temperatur rejimində elə bir ciddi dəyişiklik əsasən gözlənilmir. Yəni, Bakıda və Abşeron yarımadasında temperatur 20-25 dərəcə arasında, mərkəzi Aran rayonlarında 25-30 dərəcə, dağlıq ərazilərdə isə 15-20 dərəcə isti gözlənilir. Onda yaxın hələ günlər biz mülayim hava şəraiti ilə demək. Yəni, mülayim hava şəraiti olsa da, yəni ayrı-ayrı günlərdə bəli bir qədər küləkli hava şəraitində müşahidə olunacaq. Çox təşəkkür edirik ikinizə, hər birinizə bir-bir təşəkkür edirik. Çox sağ olun ki, qonağımız oldunuz. Bir daha. Hörmətli tamaşaçılar, qısa fasiləmiz var. Ardından biz yenə davam edəcəyik.